Keşiş Baqrat Qalstanyan vətən uğrunda tabuş şüarı altında düz 52 gündür ki tərəfdarlarını ölkə boyu dolandırır. Əvvəlcə Ermənistanın 30 il işğal altında saxladığı Azərbaycan kəndlərinin qaytarılmasına etiraz edirdisə, bir müddət sonra bildirdi ki, hökumətin fəaliyyətinə qarşıdır. Mi paq qıtırbım əs irakanunçunçə, durs əs qalis... Paşinyanı istefa verməyə çağıran Qalstanyan bunun üçün aylarla gözləməyəcəyini dedi. Hökumət başçısına bu addımı atmaq üçün cəmi 7 saat vaxt verdi. Ancaq bu ultimatumdan 15 gün keçib. Bu 15 gündə çox şeylər baş verdi. İrəvan küçələrində xeyli var gəl etdi. İnsanları itaətsizlik aksiyalarına səslədi. Sonra ətraf şəhərlərə yürüş etdi. Digər ki, yeni müharibə ehtimalından belə qorxan erməni cəmiyyəti ağzından qan iyi gələn keşişin arxasınca getmək istəmədi. Yollarda yorğun düşən Baqrat və başının dəstəsi bu dəfə fərqli yol seçdi. İrəvanın mərkəzində parlament binası qarşısında çadırlar qurub, elə oradaca gecələdilər. Amma yerli mətbuatın yazdığına görə keşiş Qalstanyan onların arasında olmayıb. O, yaxınlıqdakı evlərin birində gecəliyib. Baş verənlərə parlamentin sədri Alen Simonyan münasibət bildirib. O, insanları təxribatlara uymamağa çağırıb. Etirazçı deputatlar bildirirlər ki, polis yolu bağladığı üçün işə gələ bilmirlər. Amma Kanada vətəndaşının sözlərinə qulaq asaraq təxribatlar törədirlər. İndi parlamentin sədri kimi bəyan edirəm ki, bütün deputatlar öz iş yerlərinə sərbəst gedə bilərlər, amma polisləri təxribata çəkməsinlər. Sizə deyilən yalanlara uymayın ki, deputat mandatı ilə müdafiə olunanlar sizi müxtəlif cinayət işlərinə cəlb etməsinlər. Hadisələri yaxından izləyən erməni siyasətçilər Paşinyana qarşı bu hərəkatın da uğursuzluğa düşər olduğunu düşünürlər. Bir aydan çoxdur davam edən müqəddəs hərəkat gözlənilən nəticəni vermir. Əgər keşiş Baqrat baş nazir olmaq həvəsinə düşməsəydi, onda bu hərəkat uğur qazana bilərdi. Tarixdə belə hallar olub, amma bu indi bizim siyasi ənənələrimizin məntiqinə sığmır və o adam müqəddəs deyil. Belə görünür ki, Baqratın baş nazir olma arzusu ürəyində qalacaq. Lakin istənilən halda Azərbaycan öz istəyinə çatır. Paşinyan yaxud da qeyrisi bunun qarşısını almaq iqtidarında deyil və olmayacaq. David Nuraşvili, Elnur Orucov, ATV Xəbər.